Bir neçə gün öncə Azərbaycan məktəbində yeniyetmələrə intervyu videosu demək olar ki, yayıldı və bütün ölkəni gündəmini zəbd etdi. Bu cür hadisələrin baş verməsinə səbəbləri? Bunların başlıca səbəbi odur ki, valideyn övlad nəzarətsizliyi, məktəbdə müəllimlərin, psixoloqların uşaqlara olan nəzarətsizliyi. Bir də ki, bu videoları, indi o uşaqdır, o uşaq ağlı ilə ola bilsin ki, bu psixoloji vəziyyəti yerində olmayıbdır, özündə olmayıbdır, etdiyi hərəkətlərə cavab deyil, olmayıbdır, bu hərəkət alınıbdır. Bunun yayılmağı isə onun öz gələcəyinə də, ümumiyyətlə ona baxan uşaqların da psixologiyası mənfi təsir göstərir. Ümumiyyətlə o kadrlarda gördük ki, hər iki tərəf, demək, yəni ki, öz xoşluğu ilə bu işləri görür, yəni ki, heç kimi məcbur etmir onlara. Bilirsiniz, mən inanmıram, o psixologiyada olan şəxsiyyət pozğunluğu, bəlkə də şəxsiyyətdə nəzarətsizlik. Ola bilməz ki, o yaşda onlar onu dərk eləyə, nəsə eləsinlər. Əlbəttə ki, bu qeyri-şüuru olubdur. Bu ancaq belə ola bilər. Mən inanmıram ki, onlar tam bunu anlaqlı vəziyyətdə eləyiblər. Ümumiyyətlə, bu cür hadisələr gələcəkdə baş verməməsi üçün konkret hansı adımlar atılmalıdır? Bu addımlar atılmalıdır ki, bax, bunlar belə ictimai səviyyəyə çatdırılmamalıdır. İctimaiyyətə yayımlanmamalıdır. Bu cür müasir dövrdə yaşayırıqsa, internetlə bu cür bizim əlaqələrimiz varsa, bu o demək deyil ki, biz internetdən yalnız və yalnız erotik filmlərə, intim münasibətlərə, yəni nəsə pis məlumatlara baxıb o cürə yönlənməliyik. Xeyr. Artıq demək olar ki, oğlan həbs olunub və qız da yayılan məlumatları görür, bu axşam damarlarını doğrayıb. Sizcə, həqiqətən tək burada günahkar tərəf oğlandı? Bilirsiniz, burada mən yenə deyirəm ki, ailələrin günahıdır, ailələrin, necə deyim, siz nəzarətsizliyinin nəticəsidir. Bu qız damarlarını doğramaqla, oğlan tutulmaqla bu, necə deyim, bu problemin həlli deyil. Bu problemi həll etmək üçün əvvəla valideynlər, əvvəldən uşaqlarının tərbiyəsinə nəzarət etməlidir. Məktəbdə müəllimlər, yenə qeyd edirəm, psixoloqlar ciddi-ciddi uşaqlarla məşğul olmalıdırlar ki, vəziyyət gəlib bu yerə çatmasın.